Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Duru yağların qiymətində kəskin bahalaşma var. Azmedia az xəbər verir ki, satıcı Anar Əliyev Xəzər xəbərə deyib ki, qiymət artımı əvvəllər daha az hiss olunurdu və qiymət fərqi 6 aydan bir yaranırdı. Son 2 ayda isə qiymətlərdə 2, hətta 3 dəfə artım müşahidə olunur. Bu da alıcı sayına təsir edir. Satıcılar deyirlər ki, həftədə bir dəfə mağazaya duru yağ məhsulu qəbul olunur və hər dəfə də qiymət 1 manata yaxın qalxır. Satıcılar və alıcılar kəskin qiymət artımlarını Rusiya-Ukrayna müharibəsi ilə əlaqələndirirlər. NATO Rusiyaya qarşı qabaqlayıcı zərbələr endirməlidir. Redaktor az xəbər verir ki, bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski Avstraliyadakı Law Institute-da video konferansda çıxışı zamanı bildirib. Onun fikrincə, NATO Rusiyanın nüvə zərbələrini gözləməməlidir.